Bu ixtisasda qəbul demək olar ki, Azərbaycan dilli ixtisasda təhsil alanlarından eyni bərabər səviyyədə aparılır. Amma sonraki ixtisas seçimində ingilis dilli ixtisasını seçərək, yəni burada təhsillərini davam elətdirirlər. İngilis dili tibb ixtisası üçün, tədris üçün demək olar ki, kadr potensial formalaşdırılıb. Yəni bura istər yerli mütəxəssislər, eyni zamanda xaricdən cəlb olunacaq artıq həkimlər və müəllimlər müəyyənləşdirilib. Eyni zamanda da yaxın gələcəkdə dövlət proqramında nəzərdə tutulduq kimi Naxçıvan Dövlət Universitetinin nəzdində böyük bir tibb kampusunun artıq tikiləcəyi planlaşdırılır ki, burada həm ayrıca tibb fakültəsinin, ayrıca stomatoloji fakültəsinin, böyük araşdırma, eğitim araşdırma xəstəxanasının, yəni tədqiqat xəstəxanasının tikilməsi gələcəkdə bu sahə üzrə kadr hazırlığı üçün geniş imkanlar yaradır. İlk dəfə olaraq başladığımız üçün ingilis dili tibb ixtisasına 10 nəfər yer ayırmışıq. Yəni bu Dövlət İmtahan Mərkəzi xətti ilə qəbul üçün ayrılmış yerdir, amma bundan yanaşı eyni zamanda xarici ölkə vətəndaşlarının da qəbul nəzərdə tutulub və hazırda hazırlıq qruplarında oxuyan, ingilis dilli ixtisas üçün oxuyan demək bizim tələbələrdə mövcuddur. Naxçıvan Dövlət Universitetinin çox böyük strateji hədəfləri var. Bu hədəflərin başında da universitetimizin dünyanın nüfuzlu universitetlər sırasına daxil olmasıdır. Və bu sahədə də demək olar ki, gərək olan bütün addımlar atılacaq və əlbəttə ki, çox keçməyəcək ki, universitetimiz bir sıra ixtisaslar üzrə Avropanın akreditasiya qurumlarına da müraciət edəcək. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramında nəzərdə tutulan prioritet istiqamətlərdən biri də Naxçıvan Dövlət Universitetində tibb təhsilinin dünya təcrübəsinə uyğun inkişaf etdirilməsidir. İngilis dilli tibb ixtisasının yaradılması bu istiqamətdə atılan ilk addım kimi müasir dünya reallıqları və tələbləri ilə ayaqlaşan peşəkar tibb kadrların hazırlanmasında müstəsna rol oynayacaq. Hər il məzun olan tələbələrimizin bir qismi xarici ölkələrə rezidentura və yüksək ali təhsil uzmanlıq səviyyələrində təhsil almaq üçün müxtəlif ölkələrə müraciət edirlər. O cümlədən bunların siyasında Avropa ölkələri də var. Amma bu gün artıq Naxçıvan Dövlət Universitetində ingilis dilli tibbi təhsilin olması dünya tibbinə Naxçıvan səhiyyəsində bir Naxçıvan təhsilinə Naxçıvan Universitetinə bir inteqrasiya deməkdir. Yəni bu gün artıq bizim tələbələrimiz, gələcək məzunlarımız və həkimlərimiz artıq sadəcə Azərbaycanda deyil, dünyanın müxtəlif ölkələrində tibbi xidməti, bir həkim fəaliyyətini, həkimlik fəaliyyətini yüksək səviyyədə, akademik səviyyədə göstərə biləcəklər. Təbii ki, bu bizim üçün böyük fəxr və qürur verici bir hadisədir. Biz təqdimatlarımızı sadəcə Azərbaycan dilində eləyə bilirdik. Yəni bu bizim üçün biraz çətinlik törədirdi. Bundan sonra elə bilirəm ki, bu çətinliyin öhdəsindən bizim gələcək tələbələrimiz layiqincə gələcəklər. Bir daha qeyd edək ki, Naxçıvan Dövlət Universitetində ingilis dili tibb ixtisasına yeni tədris ilindən etibarən tələbə qəbulu elan edilib. Müsabiqədə arzu edən hər kəs iştirak edə bilər. Şəfa Səfərova, Rəşad Əkbərov, Sevinç Hüseynova, NTV Xəbər.